Salam əziz və dəyərli müəllimlər. Bu gün sizinlə mən Elmin Əskərzadəyəm. Deməli müəllimlər, bu gün biz sizlərlə qəbul tipli miqyasifikasiyanta hazırlayan müəllimlər üçün qəbul tipli 5 sualın izahına baxacağın. Vaxt itirmədən başlayaq sualımıza. İlkin sualımız saat məsələləri ilə bağlıdır. Var günün keçən hissəsi, var günün qalan hissəsi. Sənə deyir 3 saat əvvəl günün keçən hissəsi qalan hissəsindən 8 saat çox idi. Bu tiplərdə bax bu şərtə ən axırda bax. Yəni 3 saat əvvəl şərtinə ən axırda baxacaqsın. Günün keçən hissəsi qalan hissəsindən 8 saat çoxdursa, qalan hissəyə x, keçən hissəyə x + 8 denə. Bunların cəmi 24-dür. x + x + 8 = 24, 2x = 16, x-i 8 tapırıq. X8-dir. Aparıb yerinə yazsaq 8-in üstünə 8 yazsaq tapırıq ki 16.00. Günün keçən hissəsi 16.00-dur. Bu 3 saat əvvəl belə idi. Məntiqlə fikirləş. 3 saat əvvəl saat 16.00 idisə, indi saat neçədir? Necə taparıq? Afərin. 16.00-un nol üzərinə 3 saat gələrik 19.00 taparıq. Doğru cavabımız D bəndə olmuş, olacaq müəllimlər. Növbəti sualımız iki rəqəmli natural ədədin soluna 42 yazdılar. Yəni bu sualda bunu demək istəyir ki, iki rəqəmli ədədin iki rəqəmli natural ədədin olsun AB ədədi. Bu iki rəqəmli bir ədəddir. Soluna 42 yazanda olacaq neçə? 42AB. Bu oldu dörd rəqəmli ədəd. Sənə bir ədəd necə dəyişdi? Ay müəllim, bax biz bu ədədi mərtəbə qiymətlərinin cəmi şəklində yazsaq necə yazarıq? Təklik, onluq, yüzlük, minlik. 4 vurulsun 1000 Üzərinə gəl 2 * 100 üzərinə gəl AB. Bu edəcək 4200 üzərinə gəl AB. Ədəd əvvəl AB idi. İndi 4200 üzərinə gəl AB-dir. Yəni nə oldu? Ədəd 4200 vahid artdı bu sualımız üçün. Doğru cavab. Bəli, müəllimlər. Yə, bəndi bizim doğru cavabımız olacaq. Ümid edirəm aydındır. Sənə deyir ki, giyən ədəd məsələləri ilə bağlı bir sualdır. 4 rəqəmli ədəddən söhbət gedir. 4 dənə xətt çəkirəm. İlk 3 rəqəminin cəmi 13, bununla işin yoxdur. Son 3 rəqəminin cəmi 27 olan 4 rəqəmli ədədin rəqəmləri cəmini tap. Müəllimlər. İlk üç rəqəminin cəmi, son üç rəqəminin cəmi 27-dirsə, bu bir halda mümkündürsə, hər biri 9-a bərabər olsun. Burada müəllimlər bunu düzəldək, eh, bu burada səhv düşüb. Yox, düzdür. Düzdür, variantların yerini dəyişək, tam aid olsun. Əla. Baxın müəllimlər. Dört rəqəmlidən söhbət gedir. 4 dənə xətt çəkdik. Sənə deyir son üç rəqəminin cəmi 27-dir. 3 dənə rəqəmin cəmi o vaxt 27 olar ki, hər biri 9-a bərabər olsun. Başqacür mümkündü? Əlbəttə mümkün deyil. Bura qədər əla. Sənə şərtdə deyir ki, ilk 2 rəqəminin cəmi 13-dür. Biri 9-dur. 9-un üstünə gələndə 13 elyə 4 gələndə. Deməli, digər rəqəm 4-dür. Məsələ hazırdır. Dörd rəqəmli ədədin rəqəmləri cəminin soruşulur. Yəni 4 + 9 + 9 + 9. Bu ədəcək 31. Hansı variant? Bəli, müəllimlər. C bəndi bizim doğru cavabımızdır. Növbəti sualımız, müəllimlər. A vur B bərabər 13-dür. B vur C bərabər 6-dır. Sənə deyir ki, a, b, c natural ədədlərdir. a + b + c = sualdır. Ay müəllim. Bax sən bax 13-dən tutmazsan. 13 sadə ədəddir. 13 sadə ədəddir. Yəni 1-ə və özünə bölünür. Mən b-yə 13, a-ya 1 verə bilərəm və ya həm də a-ya 13, b-yə 1 verə bilərəm. Mən b-yə 13 verə bilmərəm. Niyə? Ona görə ki 13-ü nəyə hansı natural ədədə vuranda 6 edər, heç bir natural ədədə. O baxımdan tapırıq ki a 13-dür, b 1-dir. B-yə 1 yazsam, 1-i nəyə vuranda 6 eləyər? 6-ya vuranda. Deməli c də 6-ya bərabərdir. A 13-dür, b 1-dir, c 6-dır. Bunların cəmi nəcisdir? Afərin. Bunların cəmi 20-yə bərabərdir. D bəndində müəllimlər bizim doğru cavabımızdır. Növbəti sualımız hasil neçə sıfırla bitir mövzu ilə bağlı bir sualdır. Sənə deyir ki, bütün iki rəqəmli ədədlərin hasili neçə sıfırla bitir. Yəni ən kiçik iki rəqəmli ədəd olan 10-dan nöqtə nöqtə 99-a qədər ədədlərin hasili sənə deyir ki, neçə dənə sıfırla bitir. İndi mənə qulaq as öz qruplarınız yadınızdadırsa müəllimlər. Əvvəlki vaxtlarda mən bunu sizə geniş şəkildə keçmişəm. 99-u müəllimlər, 99-u bölürsən 5-ə. Niyə 5-ə bölürük? Çünki faktorial olaraq 0 faktorial yadınızdadırsa 1 idi. 1 faktorial 1 idi. 2 faktorial 2-dir. 3 faktorial 1-dən 3-ə qədər ədədlərin hasili 6-dır. 4 faktorial müəllimlər nəyə bərabərdir? 24. Və nəhayət 5 faktorial 1-dən 5-ə qədər ədədlərin hasilidir 120. İlk sıfır nə də oldu? 5 faktorialda oldu. Ona görə müəllimlər bunu nəyə böləcəyini? 5-ə böləcəyini. 99-u 5-ə bölürsən 19. Bu elə 95. Aldığın cavab 5-ə bölünürsə yenə böl. 19-u 5-ə böləndə 3 dəfə 5 15. Nəb qismət 19 və 3-dür. 19-un üzərinə 3 gəlirəm edir 22. Davam edirəm. Ondan 1 vahid kiçik ədəd 9 götürürsən. 9-u 5-ə böləndə qismət 1 olacaq. Burada müəllimlər 1 sıfırla da bu bitir. Bunların fərqi sənə doğru cavabı verəcək. Doğru cavab 21 0-dır. Bu sualımız üçün Doğru cavab. Nəyə bərabərdi? 21-ə bərabərdi. Yəni D bəndidir, müəllimlər. Bizim doğru cavabımızdır. Sizə sual verirəm, müəllimlər. Sizə sual verirəm. R bölməsində bu sualınızı soruşacağam. Sənə deyir ki, 13-dən 78-ə qədər ədədlərin hasili ədədlərin hasili neçə sıfırla bitir? Sıfırla bitir. 13 və 78 daxil. Rə bölməsində bu sualın cavabını gözləyəcəm və orada birə deyək sizləri cavablandıracağam. 13-dən 78-ə qədər ədədlərin hasili neçə sıfırla bitir? Ümid edirəm müəllimlər aydındır. Düşünürəm problem yoxdur. Bu gün sizə də mənim elmi müəllimə Əzizadə idi. Həlləlik müəllimlər